4 hədiyyə mənim üçün pulsuz gəldi. 2 rubaşka, kabro, bir də papaq. Və bunları necə eləmişəm? Kodu aşağıda yazacağım. O kodu yazırsınız axtarış bölməsinə. Elə sizin üçün hədiyyələr çıxacaq. Tema alışverişimə gəlin bir yerdə baxaq. Bu gün çoxlu hədiyyələrim var. Onları sizə də göstərəcəm. Bunlar. Ah, bu qəşəng. Əlimdəki rubaşka kimi bir rubaşkadır. Buna kimidir? Ağ rəngdə. Belə. Bu hədiyyə gəlib, daha doğrusu. Bu hədiyyə. Adam üçün belə kofta. Bu da hədiyyə gəlib, rubaşka. Belə sarı bir rubaşka. Bu ilin trend rəngi. Bu da hədiyyədir. Belə bir jilet. Bu arada işığımın da zəifləsi ölür. Belə bluz rubaşka. Çox qəşəngdir axı. Amma belə qəşəngdir. Cici bir şey. Bir mamama belə bir sırğa sifariş vermişəm. Birini də ağ rəngdə özümə sifariş vermişəm. Belə də biləzik. Ay, dəqiqəm göstərə biləzəm. Və belə biləzik. 4 manata cəmi cümlətə. Bəli, saç üçün belə şeydir. Mamam üçün almışam bunu. Saçın burasında belə vururlar. Öncüm qaraldırma. Daha qəfəy saç üçündür məncə. Eləyir amma daha qəfəy saçlar üçündür məncə. Yoxsa heç şey eləmir. Aa. Bu burasındaymış, Belə eləyir. Belə eləyib belə vururuq. Aa, bax, belə eləyirik, belə vururuq. Hə, bax indi oldu. Amma rəngi saçıma uyğunlaşmır. Dibini şey edirsən. Belə göstərim, gəl. 4 hədiyyə mənim üçün pulsuz gəldi. 2 rubaşka, kabro, bir də papaq. Və bunları necə eləmişəm? Kodu aşağıda yazacağım. O kodu yazırsınız axtarış bölməsinə. Elə sizin üçün hədiyyələr çıxacaq. Elə hədiyyələrinizi ala bilərsiniz. Sağ olun, salamat qalın.